Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Səbai rayonu Bibi Heybət qəsəbəsindəki restoranların birində 2002-ci il təvəllüdlü Azər Aslanoğlu Ömərovun ölümündə təqsirli bilinən şəxsə hökm olunub. Referansas bildirir ki, qaynarı infonun məlumatına görə Azər Ömərovun ölümündə təqsirləndirilən ofisiant yoldaşı 2002-ci il təvəllüdlü Rüfət Əskəroğlu Əkbərli Bakı Ağır Cinayətlər Məhkəməsində özünü qismən təqsirli bilib. Rüfət Əkbərli deyib ki, Azərlə münasibətləri iş yoldaşı kimi hər zaman yaxşı olub. Aralarında heç vaxt davadalaş mübahisə olmayıb. Mərhumla bərabər özü də restoranda ofisiant işləyib. Hadisə günü hava yaxşı olduğundan stolları restoranın həyətinə çölə çıxarıblar. Həmin vaxt bir-biri ilə əllə zarafat edirlər. Azər gülə-gülə ona, "İndi sən məni qıdıqlamaq istəyirsən," deyib və üzərinə gəlib. Onlar daha sonra zarafatla güləşiblər. Rüfət iki əli ilə Azərin ayaqlarından tutduqdan sonra onu sağ çiyin nahiyəsinə qaldırıb və oradan arxası üstə başı aşağı restoranın daş döşəməsinə tullayıb. Azərin başı restoranın daş döşəməsinə çırpılıb. Bundan sonra vəziyyəti pisləşib. Rüfət dərhal ona kömək edərək ayağa qaldırmağa çalışıb. Lakin Azər biraz qalxdıqdan sonra yenidən dizləri üzərinə çöküb və daha sonra yerə yıxılıb. Onlar güləşən zaman restoranda olan digər işçilər də onlara baxıb gülüblər və hamı zarafatlaşdıqlarını bilib. Azər yerə uzandıqdan sonra əsməyə başlayıb, həkim gələnə kimi vəfat edib. Rüfət törətdiyi əməldən peşman olduğunu və hadisənin bilərəkdən deyil, zarafat edərkən baş verdiyini etiraf edib. Məhkəmədə zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsin dediklərinin həqiqətə uyğun olmadığını bildirib. Məhkəmənin qərarı ilə Rüfət Əkbərli Cinayət Məcəlləsinin 124.1-ci maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib və barəsində 2 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunub.